Mən İsmail Hüseynov Zakirovu, məni öldürmək istəyirlər. 2015 oktyabrın 20-sində 15 il gör qonşuluq elədiyim Əhmədov Vəli İsaoğlu tərəfindən. Başıma açdıqları oyuna baxın. Dövlət başçısı cənab İlham Əliyev, gör ölkədə başıma nə oyun açıblar. 2015 oktyabrın 20-sində Winchester markalı silahla evimin qarşısında məni öldürmək istəyirlər. Hadisə nəticəsində iki əlimdən də şikəst qalmışam. Birinci qrup əlləm, əllərim işləmir. Çörək yiyə bilmirəm, su içə bilmirəm, paltarlarımı geyinə bilmirəm anamın köməkliyi olmadan. Suraxanı prokuror, mən güllələyən şəxsə balinçada olduğum müddətdə Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 29.121 ölümə cəhd maddəsi ilə cinayət işi başlamışdır. Balinçada olduğum müddətdə, xəstəxanada olduğum müddətdə rüşvətxor Suraxanı prokuroru Rəhim Vəliyev tərəfindən maddə 127.1 az ağır xəsarətə tövsif olunaraq Suraxan rayon məhkəməsinə göndərmişdi. Rəhim Vəliyevin buna nə marağı var idi? Nəyə görə ölümə cəhd maddəsini bu 127-də tövsif elədi? Nə soruşan oldu, nə dindirən oldu? Ölkədəki sabitlikdir. Mənə nəyə zəyirsiniz? Deyirlər ki, danışma. Sən həbs eləyəcəklər. Eləyin də, cavanlığımı itirmiş adamam. Həyatımı qaraldıbsınız bu ölkədə, bu xaraba qalmış ölkədə mənə həyatımı qaraldıbsınız. Cavanlığımı alıbsınız. Mən heç kəsin namusuna, qeyrətinə, arvadına, uşağına sataşmamışam, mənə güllə atıblar. Bir balaca torpağa görə mənə güllə atıb, mənə şikəst edib. Deyirlər, özə bu Zakir Qaralovun qohumlardır deyə ona görə başıma bu oyunları açırlar. İşi göndərib Rəhim Vəliyev Suraxan rayon məhkəməsinə. Bir il, iki ay məhkəmə prosesindən sonra ekspertiza təyin olunub, həkimlər yenə, o rüşvətxor Fəxrəddin var ekspertizanın həkimi, yenidən ekspertizanın həkimi. O yenə az ağır xəsarət verərək işi göndərib Suraxanı məhkəməsinə. Səhiyyə Nazirliyinin qarşısında özümü yandıracağım deməklə gəliblər məhkəmədə, Ceyhun Qədimovun sədirliyində keçən məhkəmədə üzr istəyiblər, texniki səhv olduğunu bildiriblər, xəsarətin ağır olduğunu bildiriblər. Sənədlər xahiş ediblər məhkəmədən, təzdən qaytarıblar işi, ekspertiziya, iş qayıdıb Rəhim Vəliyevin üstünə. Cənab Prezident, bu ölkədə mən sizə həmişə sizə səs verdim. Kim nə deyirdi desin, inanmırdım. İnanırdım da sizə, həz seçkilərdə sizə səs vermişəm. Bilmirəm, xəbəriniz olmaz yəqin ki, bu məmur yığını var, bu məmurlar öz başınalıq bilirsiniz necə baş alıb gedir. Nə deyən var bunlara, nə qulaq burması verən var, bunlar heç kimi saymırlar, öz bildiklərini edirlər. Mən göz qabağında, mən xəstə birinci qrup əliləm, mən cavanlığımı alıblar. Gör, indi sağlamların başına nə oyunu açırlar burada. Cənab İlqar Abbasov, Bakı şəhər prokuroru, iş məhkəmədən qayıdandan sonra 29.122 İctimai təhlükəli üsulla ölümə cəhd maddəsi ilə maddəni verərək işi Bakı şəhər ağır cinayətlər məhkəməsinə göndərib. Sədrini yeriyən o rüşvətxor ağır cinayətlərin hakimi Fikrət Qəribovun sədirliyində məhkəmə zalından atamın, anamın yanından məni qovaraq maddəni 126.1-ə, elə bil mənə raqatqa ilə vurub, 126.1-ə tövsif eləyərək təqsirləndirilən şəxsə dövlət ittihamçısının 16 il istəməsinə baxmayaraq, məni zaldan qovaraq, ağzından çıxan o hakim, hakim deyil, onu elə belə bostan qorxuludur, qoyublar ora. İndi məni zaldan qovaraq, o sədri elədiyi məhkəmədən, mənə 5 il iş verib. Bu mətbuatda da var, YouTube-da da var, mən necə ağır cinayətlərin qabağında Fikrət Qəribova etirazımı bildirmişəm ki, heç olmasa Azərbaycan xalqı görsün. Baxın, cənab prezident, görün mənim başıma bir dövlətdə bu demokratiyadır, nə bilim nədir, insan haqq hüquqları, nə bilim nə hüquqları var. Ağzına gələni bu millət vəkilləri danışır, and ola Allaha yoxdur. Yoxdur nədir? Mənə su özləri içirdir, əllərim tutmur. İstintaqdan müstəntiq özü su içirdir, Respublika prokurorluğunda qapıdan qovurlar, elə bil onu öz mülküdür gətirib qoyublar ora. Öz mülkü deyil, bu Azərbaycan Respublikasının baş prokurorusu Zakir Qaralov. Siz heç kimə himayədarlıq eləməli deyilsiniz. Fikrət Qaribov bunu 5 il ağır cinayətlərdə iş verəndən sonra işi apellyasiya məhkəməsinə şikayət eləmişik. Apellyasiya məhkəməsi qərarı
dəyişərək onun cəzasını verib. Sözümün canıdır, baxın, ölkədə başıma açdıqlar oyuna baxın. Bir ruhi xəstə qardaşları var. Evləri məndən 2 kilometr aralda yaşayır bunların. Dəfələrlə demişəm, bunlar məni ölümlə hədələyirlər, məni heç nədən öldürmək istəyiblər. Kim havadarlıq edir bunlara? Ata dərdimi Daxili İşlər Nazirliyinə, Baş Prokurorluğa, Respublika Prokurorluğuna, Fuad Ələsgərova, kimlərə ölkədə yazmadığım, demədiyim qalmayıb. Evimin qarşısında yıxılıb, adını çəkdiklərim şəxs istintak bunları çağırmayıb. Yusif olsun, Kamranı olsun, Orxan olsun, qonşum Zahar olsun. Bu yerə yıxılan şəxsə yaxınlaşıb yerdən qaldırıblar ki, əli sənə nə oldu? Bu da məhlədə zibil eşəliyir. Bütün pasolka bunu tanıyır. Başım gizəlləndi, yıxıldım yerə deyib. Hadisə yerinə qardaşı istintakdan yayınan, məni öldürmək istəyən Əhmədov Vəli, silahın yiyəsi, Rəhim Vəliyev, o rüşvətxor prokuror, bunu istintakdan necə yayındırıbdır? Baxın, cənab prezident, görün nələr var, ha? Ölkədə görün, hələ bir vətəndaşın başına nə oyunlar açırlar. Mən Azərbaycan əskəriyəm də, məni görün, hala salıblar. Mənim əllərim tutmur. Gedərdim vətən üçün, millət üçün canımdan keçərdim. Orada qazi olardım, bu qədər yanmazdım. Evimin qabağında, anamın gözünün qabağında, bu qədər prokurorların gözünün qabağında, polisin gözünün qabağında. Görün, bu məmur qohumlarıdır. Görün, başıma nə oyun açıblar. Kimə, neyəcək sizə mə? Həyatım qaralmış adamam. Arvatlarına söyməmişəm, qızlarına söyməmişəm. Evimin qabağında yıxılıb, qonşular qaldırıb, əl üzünü yuyublar, qardaşları hadisə yerinə gəlib, başlayıblar çığırmağa ki, sanan eləyib, sanan eləyib. Bunun evimin qarşısında nə işi var? Mən birincisi bunu görməmişəm, hadisə vaxtı orada olmamışam. Bu, ağır cinayətlərin hakimi Fikrət Qəribovun zakazıdır. Bu, dövlət Respublika prokurorluğundan buna qol çəkənlərin zakazıdır. Bu maddəni təsdiq elədi. Cənab prokuror İlqar Abbas.